Görürük ki, son illərdə qaz partlayışları baş verilir, hətta binalar dağılır, dəm qazından zəhərlənmələr artıb. Bunların məlumdur ki, bunun səbəbləri qeyri-standart qaz cihazlarının tətbiqindən bağlıdır, istifadəsindən bağlıdır. Eyni zamanda evlərdə qazla davranış qaydalarının riayət olunmaması ilə bağlıdır. Biz gördük ki, məsələn, vətəndaşlar uzun müddətə bir yerə gedəndə qazı bağlamırlar. Yəni, söhbət peşindən getmir, klapandan bağlamırlar. Hər hansı bir sızma baş verir və yaxud evə qaydanda da elektrik açarını o dəqiqə vururlar, ışığı yandırmaq deyək. Bu da böyük bir partlayışa səbəb olur. Bu məsələnin bir tərəfi, digər tərəfdən. Bəli, belə başa düşülür ki, onda deməli bu texniki baxış məhz təhlükənin qarşısını almaq məqsədi ilə. Mütləq şəkildə təhlükəsizlik normalarından bağlı. Bu ki, yaxşıdır, bəs niyə əhali arasında yaxşıdır, bir mənalı qarşılanmır? Yaxşıdır, narazılıq qardadır. Burada həm qaz sızmalarının qarşısına alınması, həm də dəm qazından zəhərlənmələrlə bağlı xəbərdar edici siqnal üçün evlərdə detektor quraşdırılmalıdır. Bu, bütün dünyada tətbiq olunur və məcburi tələbdir. Yalnız bu təhlükəsizliyi təmin edir. Çünki insan uçsuz ola bilər, yadından çıxa bilər, hər hansı bir problemdən nəsə baş verə bilər. Adətən baş verən hadisələr də məhz o səbəblərdən baş verir. Detektorlar onun üçündür. Bütün sahələrdə detektorlar xəbərdar edici funksiya daşıyır və bizi xəbərdar edir. Hətta detektorlar biz, deyək ki, anlaqsız vəziyyətdə olduğumuz halda belə, evdə xəstə yatırıqsa və yaxud başımıza bir iş gəldisə, qazsızma olanda o klapandan qazı bağlayır, yəni təhlükənin qarşısını alır. Ona görə də bu texniki müayinələr ümumiyyətlə qeyri-standart qaz cihazlarının istifadə olunmasının yoxlayacaq, deməli, qaz xətlərinin necə çəkildiyini yoxlayacaq, standart qaydalara uyğun çəkilməyəndə qaz sızmalar baş verir, borularda çürümə, korroziya məsələsi baş verəndə oradan sızmalar olur, bu da böyük partlayışlara gətirir. Bunlar yoxlanacaq, sayğacların nə dərəcədə düzgün olmadığı yoxlanacaq. Bir də ən əsas məqam hava şaxtalarının yoxlanması. Biz bu məsələdə bir qədər məsuliyyətsiz eləyirik. Şaxtaları illərlə, uzun 10 illərlə heç təmizlətmirik, yoxlatmırıq, nə vəziyyətdə olduğunu bilmirik. Beləliklə, mətbəxtdə və hamamda hava çıxışları tutulanda artıq o dəm qazı və digər qaz sızma zamanı çıxan qazlar oradan xaric ola bilmir. Evin içində toplanır, bu həm zəhərlənməyə, həm də partlayışa gətirib çıxardır. Ona görə ümumilikdə bütün bu sistemlər düzgün işləməlidir ki, qaz təhlükəsizliyi təmin olunsun. Və Azərbaycanda da bu prosesə başlanıb, Nazirlər Kabinetinin qərarıyla artıq texniki müayinələr başlayıb. Deməli, bu tədricən getdikcə bütün evlərdə, mənzillərdə aparılacaq bu proses, normalara, standartlara cavab verilən evlər qazla təmin olunacaq. Haradasa problem varsa, hansısa evdə, mənzil obyektdə, onun üçün vaxt veriləcək sahibinə, abonentə və o problemi aradan qaldırmalıdır. Yəni, təhlükəsizlik şərtlərini təmin edəndən sonra qazla təmin olunacaq.